YouTube kanalımın izləyiciləri, sizlər üçün 4 otaq, kubçalı, tam təmirli həyət evi təqdim edirəm. Baxın dostlar, yerdən kürsülüdür, qoşadaşdan tikilib, tikilişində bahalı materiallardan istifadə olunub. Bu həyətidir. Həyətində əkin əkmək üçün yer saxlanılıb. 3-4 dənə maşın rahat yerləşir. Çox gözəl evdir, çox keyfiyyətli evdir dostlar. 4 otaqdır, kubçalıdır. Balkonludur. Balkonu görürsünüz, balkondan mətbəxə, mətbəxdən balkona keçmək olur. Həyəti də belədir. 2 sot torpağın içindədir. Məktəbə, Bakıbus evin yanından keçir. Məktəbə yaxın, nə bilim marketlərə yaxın. Qapıya kimi demək olar ki, asfalt yoldur. İşıqdır, sudur, qazdır, daimidir, kəsilmək söhbəti yoxdur. İnternet xəttinə kimi hər bir şeyi var. Baxın, belə evdir, pəncərələr şəbəkədir, panoramadır. Ətraf, göstərim sizə ətrafı. Yaşayış yerlərdə ətraf. Baxın, bura balkonudur, balkondan mətbəxə, mətbəxdən balkona keçmək olur. Çox gözəl yerdədir, qiyməti və ünvanı videoda qeyd edəcəm. Baxın, ətrafda yaşayış yerlərdir. Buradan mətbəxə keçirik. Həyətini buradan da göstərim sizə. Ayaqqamı çırpın. Amma belə. Evin ışıqlarını yandıra bilmədim dostlar. Şotikdən yandırmaq lazım idi. Dayı tənbəllik elədim, yandırmadım. Yer laminatda gördüyünüz kimi. Burada belə bir güzgü var. Baxın. Bura evin mətbəxidir. Mətbəxi böyükdür. Mətbəxdən yenə deyirəm, balkona keçmək olur. Baxın. Mətbəxidir. Çox gözəl evdir, çox qəşəng evdir dostlar. Baxın, burada evin zalıdır. Gördünüz zalını. Bura evin birinci yataq otağıdır. Yer laminatdır bütün otaqlarda. Hamam tualet burada gizlədilib. Bura evin ikinci yataq otağıdır. Dostlar, yataq otaqlarının heç birinin pəncərəsi divara baxmır. Buyurun dostlar. Açıqlıqdır, promoy məhəlliyə baxır. Belə bir evdir. Hamam tualetdir, aksesuarlar qoyulmayıb. Lazım olsa qoyulub da verər. Bu da evin 3-cü yataq otağıdır. Bu yataq otağı da böyükdür. Yəni genişdir, göstərim sizə ətraflı. Baxın dostlar. Gördüyünüz kimi yataq otağı böyükdür. İndi siz özünüz mebellərlə yəni analiz edeyim də belə deyək ki, yerləşəcək, yerləşməyəcək. Bu otağın da pəncərəsi divara baxmır. Gördüyünüz kimi. Bu otaq idi, divara baxmır pəncərəsi. Bunun yanındakı otaqdır. Bu otağı sizə göstərdiyim. Bunun da pəncərəsi divara baxmır. Zal öz həyətinə baxır, mətbəx öz həyətinə baxır. Bir də bu yanındakı pəncərədir. Bu da divara baxmır. Gördüyünüz kimi baxın. Yola baxır. O belə. Dostlar, ünvan Savalan qəsəbəsidir. Savalan gözəl yeridir. 4 otaqdır. Qiyməti 118.000 manatdır. Nağd alıcıya qiymətdə indirim olunacaq. Əlaqə saxlayarsın inşallah.